Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Baxaq görək bugün dünyamızda və ölkədə səhiyyə adına nələr baş verib. Uşaq bir otaqdan o birinə sakit keçə bilmirsə, daimi olaraq nədənsə hədsiz qorxursa və uzun müddət bu davam eləyirsə, o zaman mütləq psixiatra müraciət eləmək lazımdır. Bunu Səhiyyə Televiziyasının və Araz FM-in ortaq layihəsi olan Sizin Doktor verilişində psixiatr Aytən Namazova deyib. City Hospitalın həkimi həmçinin evdə davamlı təmizlik eləməyin də psixoloji problem olmağından bəhs eləyib. Diqqətlə izləyək. Uşaq evdə bir otaqdan o birinə valideynsiz getmirsə və bu qorxu hissi daimidirsə, psixiatra müraciət etmək vacibdir. Bu fikirləri Səhiyyə Televiziyası ilə Araz FM-in ortaq layihəsi olan Sizin Doktor verilişində qonaq olarkən psixiatr Aytən Namazova deyib. Valideynlər məni yəqin ki, burdan izləyir. Uşaqlar evdə olarkən bir otaqdan digər otağa keçə bilmirlər, valideynlərinin dalından gedirlər və yaxud da ki, vanna otağına belə gedəndə orada qorxurlar, tək yuyunmaqdan çəkinirlər, suyun şırıltısı orada vanna otağında tək qalmaq filan və ya da evdə belə deyək bəlli yaşı var, artıq evdə tək qala bilmir və bunlar da qorxular hansı spesifikdir. Yəni spesifik fobiyalardır bunlar. Məsələn, kimsə pişikdən qorxur. Bu spesifik fobiyadır. Müəyyən bir yaşdan sonra, bəlli bir yaşdan sonra o dediyim ki, heyvanlara qarşı olan qorxu və yaxud da ki, bayaq sadaladığımız spesifik hallar bunlar da müalicə olunan bir şeylərdir. Evdə dayanmadan təmizliyi etmək də psixi sağlamlığın yerində olmadığından xəbər verə bilər deyə doktor bildirib. Təmizlik obsesiyaları. Dəfələrlə əllərini yuyur, əllərini hətta pasiyentin var ki, bir gün ərzində 3 sabun istifadə etmiş ola bilir və bu əlini yuyarkən hansısa bir, belə deyək ki, vanna otağında harasa bir damcı belə, dəyəndə belə divarı yumağa başlayır, kifayətlənə bilmir, hamama girir saatlarla yuyumağa başlayır, özünün təmiz olmadığını düşünür. Pasiyentin var idi ki, evdə öz xalçasını döşəmədən götürür və həftə ərzində 3 dəfə, 4 dəfə xalça yuma mərkəzlərinə verir. O, onun kirli olduğunu düşünür. Doktor həmçinin bu cür qorxuların və təşvişlərin səbəb olduğu xəstəlik haqqında məlumat verib. Obsesiv kompulsiv pozuntu şəxsin beyninin öz məhsulunun, təfəkkürünün öz məhsulunun beyninə gəlməsi, onun iradəsindən asılı olmadan və beynində cərəyan etməsi, təkrarlanması, bu təkrarlanmalar fonunda onda bir qorxu, həyəcan, təşviş yaranması və nəticə itibarilə bu həyəcanı, qorxunu, narahatçılığı aradan qaldırmaq üçün etdiyi davranışlara isə kompulsiyalar deyirlər. Aytən Namazova bu cür xəstəliklərin vaxtında doğru diaqnoz qoyulması nəticəsində cəmi bir neçə aya tamamilə aradan qalxdığını vurğulayıb. Azərbaycanda koronavirusla mübarizə aparan həkimlərin maaşlarının artırılması prosesi aprelin 2-sinə qədər artırılıb. Bakı Şəhər Baş Səhiyyə İdarəsinin tabeliyində yaradılmış xüsusi ambulator tibb məntəqələrində yeni növ koronavirus infeksiyasına yoluxmuş xəstələrə ambulator poliklinik yardım göstərən tibb işçilərinin əmək haqlarına edilən əlavənin müddəti uzadılıb. Başnazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərara əsasən bu müddət aprelin 2-sinədək uzadılıb. Qeyd edək ki, əvvəl bu müddət yanvarın 2-sinədək nəzərdə tutulmuşdu. Demək olar ki, hər gün duzdan istifadə edirik. Lakin bu yeni araşdırma ilə tanış olandan sonra öz-özümə fikirləşdim ki, dəyərmi? Yenidən istifadə edəcəyəmmi? Məsələ burasındadır ki, alimlərin yeni araşdırmalarına görə hər 1 kilogram duzda düz 33 qram mikroplastik hissəciklər və hətta salafan torpa hissəcikləri var. İndi düşünün, duz istifadə etməmişdən öncə nə etməliyik, necə etməliyik, sağlamlığımızın həqiqətən də doğru əllərdə olduğunu necə bilməliyik? Son araşdırmalar qablaşdırılmış suyun tərkibində plastik olduğunu aşkar edib. Eyni zamanda mütəxəssislər yeməklərə əlavə etdiyimiz xörək duzunun da tərkibində mikroplastiklərin olduğunu deyir. Orqanizmdə mikroplastiklərin mövcudluğu xərçəng, ürək xəstəlikləri və demensiya, həmçinin sonsuzluq kimi xəstəliklərə səbəb olur. İndoneziyanın Adalas Universitetinin tədqiqatçıları 21 markanın istehsal etdiyi xörək duzunu araşdırıb və hər birində kiçik plastik parçalar, liflər və hətta salafan paketləri
yemeklerin hisselerini aşkar ediblər. Araştırma heyeti duzun her kilogramında 33'e kadar hissəci aşkar edib. Bu demektir ki, insanlar yalnız duzdan istifadə etməklə ildə mindən çox mikroplastik yeyir. Mütəxəssislər tərəfindən tövsiyə edilən süfrə duzu istihlakı gündə təxminən 7 gramdır. Araştırmalar göstərir ki, mikroplastiklərə hər yerdə, hətta Everest dağının zirvəsinin qarında belə rast gəlinir. BMJ Oncology jurnalının rəsmi statistikası dərc olunub və göstərilir ki, dünyada xərçəng xəstələrinin sayı 79%-ə qədər artıb və təəssüflər olsun ki, bu xəstələr artıq 50 yaşından daha gənc olanlardır. Bu statistikalar əlbəttə insanda kifayət qədər təəssüf doğurur, amma xərçəng yaradan səbəbləri oxuduqda, dinlədikdə başa düşürsən ki, günah daha çox insanların özündədir. 1990-cı ildən 2019-cu ilə qədər 50 yaşa çatan insanlarda xərçəng xəstəliyinin aşkar edilməsi halları sayı 79% artıb. Bununla bağlı məlumatlar BMJ Oncology jurnalında dərc olunub. Alimlər əldə edilən statistikadan narahat olduqlarını bildirir və artımı insanların həyat tərzinin dəyişməsi və yeni toksinlərin yaradılması ilə əlaqələndirirlər. Qlobal miqyasda 50 yaşdan aşağı insanlarda yeni xərçəngə yoluxma hallarının aşkarlanmasında 79% artım var. Bu, əsasən Şimali Amerika, Qərbi Avropa və Avstraliyada qeydə alınır, deyə jurnalda qeyd edilib. Eyni zamanda, hər il 19 yaşa qədər 400 minə qədər insan xərçəngə tutulur. Mütəxəssislər qeyd edib ki, son 10 illiklər ərzində insanların həyat tərzi əhəmiyyətli dərəcədə dəyişib. Həmçinin xərçəng xəstəliyinin ən məşhur səbəbləri siqaret çəkmək, ultrabənövşəyi şüalanma və genetik meyillilikdir. Ancaq alimlərin fikrincə, vəziyyət o qədər də birmənalı deyil. İş orasındadır ki, son illərdə onkologiyanın ilkin mərhələrində diaqnostika üsulları xeyli təkmilləşib. Bununla belə, alimlər ən çox 2019-cu ildə xərçəngdən ölüm nisbətinin 1990-cı illə müqayisədə 28% çox olmağından narahatdır. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, 2020-ci ildə xərçəng 10 milyon insanın həyatına son qoyub. Xəstəliyin ən çox gəlinən növləri süd vəzi, ağciyər, yoğun və düz bağırsağın xərçəngləri olub. Ən ağır xəstəliklərdən uzaq olmaq istəyirsinizsə və heç bir xəstəliyə heç vaxt tutulmaq istəmirsinizsə, sizə Nobel mükafatı laureatının 10 qızıl qaydasını hazırlamışıq. Bu 10 qaydaya riayət edən heç bir insan xəstəliyə tutulmur. Bunu Nobel laureatı iddia edir. Gəlin görək, hansı qaydalardır? 1931-ci ilin Nobel mükafatı laureatı Dr. Otto Warburg'ın xəstəliklərin yaranmağına və inkişaf etməyinə əngəl ola biləcək 10 qızıl qaydasını təqdim edirik. 1-ci, günə 1 limonun təzə sıxılmış şirəsini suya əlavə edib, ac qarına için. 2-ci, hər gün bir dəfə zeytun yağı əlavə edilmiş göyərtilərdən və tərəvəzlərdən ibarət salat düzəldin. Günə bir neçə ədəd badam yiyin. 4. Hər gün ət istifadə etməyin. 5. Şəkəri həyatınızdan çıxarın. 6. Kartofdan az istifadə edin. Daha çox biber, balqabaq və badımcan kimi tərəvəzlər yeyin. 7. Badam südü ilə gilə meyvələri qarışdırıb için. 8. Həftədə ən azı 3 dəfə bişmiş və çiğ kələm yiyin. 9. Gündə bir dəfə azı saat yarım piyada gəzin. 10. Açıq havada gəzərkən bir neçə dəfə dərindən nəfəs alın. Evin təmizliyində də, yeməklərdə də çox sevərək istifadə elədiyim alma sirkəsi. Bugün onun haqqında elə bir xəbər oxudum ki, sözün düzü xeyli məyus oldum. Sən demə, mədə, beyin, əl dərisi kifayət qədər doğru istifadə etmədikdə ziyan verən bir məhsul imiş. Detalları bilmək istəyirsinizsə, alma sirkəsindən doğru istifadə etmək istəyirsinizsə, o zaman siz də sujetimizi diqqətlə izləyin. Alma sirkəsinin insan orqanizminə əks təsirləri məlum olub. Məhsulu həm yeməkdə, həm də təmizlikdə istifadə edəndə diqqətli olmaq lazımdır. Mütəxəssislər qeyd edib ki, alma sirkəsi güclü asidik xüsusiyyətlərə malikdir. Onun həddindən artıq istehlakı mədə iflicinə səbəb ola bilər. Alma sirkəsi həzmi yavaşıdaraq mədədə ağrılara səbəb olur. Onu balanslı və məhdud miqdarda istehlak etmək vacibdir.
Su ilə həll edilməyən alma sirkəsi diş minasına zərər verir, hətta onların çürüməyinə də səbəb ola bilər. Alma sirkəsi qida borusu və boğazdakı nahiyədə ağrı, qıcıqlanma hissi də yaradır. Təmizlikdə alma sirkəsini işlədənlər isə həssas dəriyə sahibdirsə, mütləq qoruyucu əlcəklərdən istifadə etməlidirlər. Əks təqdirdə dərilərində qıcıqlanma, quruluq və səpkilər yarana bilər. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibb yeniliklərini bizdən izləyin. YouTube, Telegram, Instagram və Facebook səhifələrimizdən əlavə Telegram səhifəmiz də var. Orada bizə qoşulun və ən son yenilikləri izləyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.